Salam uşaqlar, axşamınız xeyir olsun. Deməli 2023-cü ildə keçiriləcək buraxılış imtahanında hansı suallar düşəcək? Azərbaycan dili və ingilis dili üzrə. Yəni uşaqlar, mövzuları bir çoxunuz bilirsiniz ki, hansı mövzular düşəcək, az çox müəllimləriniz deyib. Amma hansı sual tipləri düşəcək? 2023-cü buraxılış imtahanında ən çox düşən mövzular hansı mövzulardı? Bizdə harda çaşdıra bilərlər? Ən çox qurtlu məqamlar hansı hissələrdə? Nələrə fikir verməliyik? Biz bununla bağlı həm Azərbaycan dilində, həm ingilis dilində, ingilis dilində hər hansı bir 20 dəqiqə, 25 dəqiqəlik video var. Hər iki videonu əldə etmək istəyirsinizsə, deməli mənə yaza bilərsiniz WhatsApp vasitəsilə 050 457 21 04. Mən keçən illərə bununla bağlı video atmışdım. O video kifayət qədər baxıldı. Bu isə biraz fərqli bir şeydir. Am ki, həm videonu, hər kəsə yox, kimlər ki, ödəniş edirlər, o şəxslərə yönləndiriləcək. Çünki bizim videolarımıza YouTube kifayət qədər dəstək vermir. Buna görə də bu illəri e, yəni həmin sıf, həmin tif videoları ödəniş şəklində edirəm, amma ki, çox cüzi bir ödənişdir. Onu bir hələ bildirirəm ki, hər biriniz ödəyə biləcəksiniz. Çox aşağı qiymətdir. Ətraflı məlumat almaq üçün, qiyməti öyrənmək üçün WhatsApp vasitəsilə məndə əlaqə saxlaya bilərsiniz. Belə, başqa hər hansı bir sualınız varsa da şərh bölməsinə yaza bilərsiniz.